Erməni bloqer Roman Baqdasaryan özünün YouTube kanalında Qarabağdakı 44 günlük müharibə zamanı döyüşlərdə iştirakdan yayınmağa çalışan və əsgərlərini tərk edərək qaçan erməni zabitlərinin qorxaqlığından bəhs edib. Redaktor az xəbər verir ki, mənbə buna görə Ermənistanddan olan əsgərlər zabitlərin mütəmadi yoxluğundan danışıb. İndi aydındır ki, Hadrut yaxınlığında zəncirlənmiş erməni əsgərləri tapılıb. Bakıda nümayiş olunan manekenlər Azərbaycanların fantaziyası deyil. Bu qorxaq zabitlərin öz əsgərlərinə münasibəti barədə dəhşətli həqiqətdir deyə proqramda bildirilir. Belə görünür ki, Erməni zabitlər əsgərləri zəncirləyərək ruh düşkünlüyü yaşayan Ermənistan ordusunda daim baş verən fərariliyin qarşısını almağa çalışıblar. Mürəxəllişdə qeyd olunur ki, Hadrutdakı, o cümlədən Suqovşandakı erməni bölmələri müharibədən əvvəl də həmişə qarət, oğurluq və əskərlərin döyülməsi faktları ilə məşhur olub. Müharibənin başlamasından bir neçə gün sonra Arayi Karotunyyan vaxtilə Azərbaycanın Dağlıq Qarabağ bölgəsində qanunsuz erməni təşkilatının başçısı 5000 Qarabağ ermənilisinə axtarışa verdi. Bunlar 18-55 yaşlı kişilər idi. Bu insanlar gəncləri qan içində Səngərdə tərk edərək qaçırdılar. Qarabağdan ilk olaraq Arutyunyanın komandasının üzvləri qaçıb. Qarabağlı məmurların restoranlarda necə əyləndiyi ilə bağlı fotolar yayılıb deyə buraxılışda vurğulanıb. Müəllif Ermənistanda Sarkisyan və Köçəryanın Ermənistanın keçmiş dövlət başçıları bütün prezidentlikləri dövründə bir dənə belə peç buraxılmadığını, Azərbaycanda isə həmin müddətdə Bunun əksini qeyd edib. Bu səbəbdən Azərbaycan hər şeyi müşahid edirdi. Ermənistan isə Peçin olmamasına görə kör təbiiqi vuruşurdu.